Mayın 31-dən itibarən şəhərlər arası və rayonlar arası nəqliyyatın məhdudiyyəti aradan qaldırılacaq. Rayonlara sərnişin daşıyan avtobusların şənbə bazar günləri də fəaliyyət göstərməsi nəzərdə tutulub. Lakin yola düşməzdən əvvəl avtobuslar xüsusi maddələrlə dezinfeksiya olunacaq. Bundan başqa, əgər səfəri müddəti 2 saatdan çoxdursa, fasilə zamanı avtobuslar yenidən dezinfeksiya olunacaq. Bu zaman sərnişinlər üçün kiçik fasilə elan ediləcək. Covid pasportu hələlik tələb olunmasa da, səhhətindən asazlıq hiss edən hər kəsə səfər etməmək tövsiyə olunur. Əhalini narahat edən digər bir məqam isə biletlərin qiymətidir. Dövlət Avtomobil Nəqliyyat Xidmətindən Reala bildirildi ki, avtobuslarla rayonlara gediş-gəliş əvvəlki qiymətlərə başa gələcək. Bütün istiqamətlərə açılır xətlər. Yəni ötən ilin mart ayında pandemiya başlayana qədərki dövrdə hansı istiqamətlərə gedirdisə sərnişinlər, yenə də həm paytaxtdan Bakı Beynəlxalq Avtovağzal kompleksindən, həm də regionlardan paytaxta eyni formada marşrut xətlərinə təmin olunacaqlar. Bir məqamı vurğuluyum ki, təkcə mart ayına qədər, ötən ilin mart ayına qədər gün ərzində biz 2 milyondan artıq sərnişin daşıyırdıq. Bunun 611 min nəfəri təkcə düşürdü şəhərlər arası və rayonlar arası sərnişin daşımanın payına. Təbii ki, bütün bu yükü yenidən qaldırmaq lazımdır və bütün avtobuslarımız tam hazır vəziyyətdədir ki, həmin sayda sərnişinlər daşınsın. İlk günlərdə biz düşünmürük ki, gün ərzində 611 min sərnişin təxmini olacaq, amma daha az olacağını ehtimal veririk. Amma təbii ki, artıq üzü yaya doğru gedir və yay fəslində daha çox sərnişinlərin regionlarımıza səfər edəcəyini düşünürük. Yəni bu rəqəm demək olar ki, tam təmin olunacaq sərnişin axını. Gürcüstanla quru xəttinin açılmasına gəlincə isə sərhəd hələlik Gürcüstandan Azərbaycana gələn nəqliyyat vasitələri üçün açıqdır. Yaxın müddətdə Azərbaycandan da Gürcüstana nəqliyyat vasitələrinin sərbəst gediş-gəlişi təmin olunacaq.